Tanınmış ekstrasi Nadim Alxanov Rusiyada güllələnib. Məlumata görə, dünən 34 yaşını qeyd edən ekstrasiz dostları ilə birlikdə Moskvada azərbaycanlılara məxsus restoranların birində toplaşıb. Məclisin qızğın yerinə Nadim və dəvətlilər qəflətən silahlı hücuma məruz qalır. Nadim Alxanov və bir rusiyalı qız ağır yaralanıb. Güllə Alxanovun boynu və çininə, qızın isə qarın boşluğuna dəyib. Yaralar xəstəxanaya yerləşdirilib. Məclisə kriminal aləmin nümayəndələri olduğundan, hadisənin qısa zamanda törədildiyi istisna olunmur. Nadim Alxanovun qardaşı Novik Alxanov faktı təsdiqləyib. O, qardaşın hazırda reanimasiyada olduğunu bildirib.